Ermənistan ordusunda müharibədən sonra təhlillərin aparılması və reformlar gözlənilən idi. Təbii ki, Azərbaycan ordusunda da bu gün reformlar getməlidir və gedir. Düşmənin bizi öyrəndiyi kimi, biz də düşməni öyrənməli, ordumuzun üstünlüyünü daim qorumağıq. Bu sözləri axaraza ehtiyatlı olan polkovnik Şahir Ramaldanov Ermənistan müdafiə naziri Vaqarşa Karotunyanın Qarabağdakı müharibədən sonra Erməni ordusunda Rusiyanın reformlar apardığı haqqında sözlərini şərh edərkən deyib. O bildirib ki, Arutunyan islahat işlərində əsas səylərin idarəetmə sisteminin inkişafına, kəşfiyyat, radioelektron mübarizəyə, hava hücumundan müdafiəyə, pilotsuz aviasiyaya, raket qoşunlarına və artilleriyaya yönəldiləcəyini bildirir. Ümumiyyətlə bizdə Erməni ordusunda puanın olmaması kimi yanlış düşüncə var. Əslində isə Ermənistan ordusunda da pualar vardı. Məsələ ondadır ki, düşmən arsenalındakı puallar zərbə pualları deyil, kiçik kəşfiyyat dronlarıdır. Azərbaycan ordusunun arsenalında isə bayraqdar Harop kimi son texnologiya ilə hazırlanmış modern puallar var. Buna görə də ermənlərin orduda islahatlar aparması məntiqlidir, ancaq bu islahatların iki ölkə arasındakı ordu fərqini aradan qaldıracağını düşünmürəm. Çünki Ermənistan ordusunun hazırda apardığı islahatlar Rusiyanın verdiyi hərbi kreditlər əsasındadır və daha çox rus silahlarına əsaslanır. Azərbaycan isə öz maliyyə gücü ilə ordusunu modernləşdirib, silahları da bir dövlətə bağlı deyil. Yəni iki ordu arasındakı texniki və texnoloji fərq böyükdür. Polkovnik onu da qeyd edib ki, mübarizədən sonra Azərbaycan ordusunda da islahatlar davam edir. Bu gün Ermənistan ordusunda aparılan reformlar ordunun əsasən çatışmazlığı zəifliyi və Azərbaycan ordusunun üstünlükləri əsasındadır. Azərbaycan ordusunda isə islahatın istiqaməti və hədəfi daha modern silahların alınması dünyanın ən güclü orduları sırasında olmaqdır. Ordumuz təkmilləşir, inkişaf edir. Çünki, çünki müharibə riski hər zaman var.